Azərbaycan ordusunda bir dənə də kitabı mıydı ki, o yoxlamağa gələn hərbi prokurorluğun əməkdaşını götürsün, soxsun zirzəmiyə, desin, alçaq otu burada. Bir baxın, görün, Şəmkir hərbi prokurorluğundan bu şöhrət qəhrəman olub, tərtər işində özünün fəallığı ilə təqlənibdi və Kamran Əliyev bunu mükafatlandırıb. Mən ümid edirəm ki, Kamran Əliyev öz səhvlərini tezliklə düzəldər. Bir nəfər orada olan zabit mənə yazır. Şəmkir hərbi prokurorunun müavini Tural Salamzadə bir dəfə prokurorluq orqanlarından xaric edilib. İkinci dəfə yenidən qəbul olunub. Tural Salamzadə bu il yeni il bayramından qabaq Şəmkir hərbi prokurorluğunun nəzarətində olan hərbi hissə komandirlərindən Şəmkir hərbi prokuror adından 1000 manat yığdı. Əlavə olaraq Şəmkir hərbi prokurorluğuna yeni işçilərin də öz çirkin əməllərinə bulaşdırır. İndi mən soruşuram, o 1000 manat verən zabitlər var ha, sizin ləyaqətiniz, mənliyiniz yoxdur. Niyə uşağınızın boğazını kəsib verirsiniz? İndi verirsiniz, öz pulunuzu verirsiniz, amma mən bilirəm ki, o sizin öz pulunuz deyil axı. Sonra o pulu haradan əzizən vətənlər, çıxadır bu zabitlər, sənin mənim balama torba kiməyini. Ordunu döndərib eləmişik, gəlir mən bə, o bir yəxdir. Xanlar Vəliyev, özünün rayon prokurorların vasitəsilə, indi bir namusun biri də var hələ, Beyləqan tərəfdən mən tələsmiyim, birazdan nələr olacaq görəcəksiniz. Söhbət kimdən getdiyini bilirlər. Tələsmiyin, siz elədiyi bu namus hərəkətlər var. Ya bu xalq sizi tapdalayacaq, ya da dövlət məcburdur sizi qorusun xalqın qəzəbindən. O başqa böyük bir mövzudur, dostlar. Az qalıb bastırmasın, tələsmiyin. Yaxşı, Xanlar Vəliyev, Şəhadi İmranov, piramidan qruplar, və bu qəhrəman, qəhrəman o şöhrədin əli ilə. Və bu, Məmmədov Hümməkki var, budur. Bir də şöhrətdir. Hələli yərimizdə olan bu ikisinin şəkilidir. Bu iki adam şöhrətlə xanların əmri əsasında əsən vətənlər ağıllı başlı Azərbaycan ordusunu zabitlərlə oturduqda tasa. İndi hələli Şəmkirdən danışıram. Bütün rayon polis şöbələrini, üzr istəyirəm, rayon hərbi prokurorluqlarını. Bir-bir haqqında informasiyam var, hamısını bir şey eləyəcəm. Xanlar Vəliyev ölkədə rüşvət piramidası qurub. İlham Əliyevin qurduğu onun yanı yalandır. Diqqətən qura qalsın. Deməli, 1000 manat pul yığır hamıda. Niyə yığır? Zabit pulu verir, sonra pulu çıxatmaq üçün eləyir mənim. Hardan az o pulu ki? Sənin mənim balamıq hərbi xidmətdə, onu torba tikəcək. 1000 dənə oyun çıxaracaq. Ya, nə bilim, əskərə deyilə, burada pul verilə, neyin elə bizim ordumuzu? O pulu yiyəcək, mənim çiyəcək. Əskərək pul verilə, özünə hesabını alsın, diş pastası alsın və s. Və yaxud da torbasının dikib valideyni şantaj edib pul aracaq. İki ay əvvəl Kəlbəcərdə yerləşən hərbi hissələrdən birinin yanacaq maşınını Şəmkir rayon ərazisində yerləşən yanacaq doldurma məntəqəsində yanacaq satan yerdə tutdu. Baxın, cinayət məsuliyyətinə həbs etmək əvəzinə 20 min manat pulunu alıb buraxdılar. Bu qonaqda birdən gəlir, mənim başım qarşı söhbədə ayıq olar. İşləyirsiniz də, Müdafiə Nazirliyi tədbir olaraq yanacaq satan Gizir Təbriz Vəliyevin yerini dəyişdirdi. Deməli, Müdafiə Nazirliyinin xəbəri var ki, burada yanacaq satılır. Gördün mü? Təbii ki, dövlətin yanacağını satmaq cinayətdir, cəzalandırılmalıdır. Soruşuram, qəhrə var o şöhrət. Nə yaxşı, 20 min manat alanda cinayət olmur. Bu deyilə məlumatlar ki, var ha. Bunlar da Kamran Əliyevin diqqətinə, hörmətli Qasım Məmmədovun diqqətinə. Qasım Məmmədovun hələ bu istindada sahəsində olmasa da, baş prokurorun vəzifəsidir ki, buradan deyilən məlumatlar tədbir görsünlər. Bu şöhrət qəhrəman o şey qoymuşsa Kamran Əliyev, şeyə prokuror, Şəmkir Əliyev prokuror oldu. Bu adam orada pulikmanı məşhur. Bilməyəm, sizin böyle çatır çatmır, bəlkə də çatır deyə siz sursunuz, tədbir görmüşsünüz. Amma bu dediyim məlumatlar yoxlanılsın, ad var, soyad var, rəqəm var. Təkər eləyirəm. Tural Salamzadə bir dəfə prokurorluq orqanlarından xaric edilib, ikinci dəfə yenidən qəbul olunub. Kimin adamıdır bu? Bu yoxlayın. Tural Salamzadə bu il yeni il bayramından qabaq Şəmkir hərbi prokurorluğunun nəzarətində olan hərbi hissə komandirlərindən Şəmkir hərbi prokurorunun adından 1000 manat pul yığdı. Əlavə olaraq Şəmkir hərbi prokurorluğuna yeni işçilərin də öz çirkin əməllərini qoşub. Bir də
benzin satan adamı tuttular, 20 rüşvet alıp bıraktılar. Tüm bunların hamısına Tural Salmanzade rehberliği edilir. Şəmkir Rəbi Prokurorun adı Polkovnik Şöhrət Qayrmanovdur, tüm səlahiyyətlərini verib müavini Turalı. Özü Füzuli rayonundandır, əvvəllər Füzuli prokurorluğunda olub, 2017-ci il hadisələri baxdı, oradayım Bakıya göndərilib, Bakıdan da Şəmkirə təyin edilib. Bu Şöhrət Qayrmanov söhbət bu adamdan gedir, efirdə görürsünüz. Bunu bilirsiniz, bunun haqqında bizdə zərə səhmişdə danışıblar ki, Bakıya apardılar məni, bu adam belə dindir, belə deyilir, ya da yadır mı zərə səhmişdə bir deyir ki, biz çalmışlar 4-5 nəfəri rüzara yığmışlar. Koridorda bizi öyrədirdilər. Bir belə deyəcəksən. Bu alçaq elibamızın ki, Şöhrət Qəhrəmanov. Tanıyın, bilin. Tural Salmanzadə bütün Şəmkir prokurorluğu işçilərini düzüb adam deyə axtarırlar ki, bu məlumatları sizə kim verir? İşte ne demişəm, deməli adam axtarırlar ki, bunu Azərbaycan firma kim deyə biz, mənə kim satıbdır? Ay alçaq, cinayət eləmə bəstələndə sən kim deyib sənin əvvəl lazımdır ki? Dedim də mən sənə. Müdafiə Nazirindən deyib ki, mənə. Zabit deyib. Hərbçidir. Siz öz içinizdən axtarmayın, narahat olmayın. Deyir ki, Tural Salmanzadə məsələn Şəmkir rayonu ətrafında baş verənləri deyirəm. Digər rayonlarda da eyni vəziyyətdir. Hamının tasodudu pul yığırlar. Tural Salmanzadə bir də tapşırıbdır ki, pulu hərbçilərin əli çağırtdıran prokurorluqda alın. Hə. Deyibdir ki, kənarda tutub eləyəli iliştirərlər. Tural Salmanzada göstəriş verib ki, zabitləri çağırın, pul gətirsinlər, prokurorluğun binasında versinlər. Təxminən 10 gün əvvəl Tural Salmanzada Tozda yerləşən 812 nömrəli hərbi hissəyə gedir. Hərbi hissənin qərargah rəisi Polkovnik Leytenant Aqil Cəfərovdan uçotda səhvliyin olması ilə əlaqədar rüşvət tələb edir. Hərbi hissənin qərargah rəisi Aqil Cəfərov da Tural Salmanzadanı otaqdan qovur ki, get nə istən, elə vermirəm pul, alar olsun. Bak, kişi adamısın, Aqil Cəfərov. O alçağın yıxıb qolun bağlamaq lazımdır. Çəkmək lazımdır şəkilə, göndərmək lazımdır təzirib Ali Başkomandana. Kimsə gəlməz, ay millət başa düşün siz. Bu binamız gədələr, bu çaqqallar, xanlar özü onu bara çaqqalları. Oturub isti kabinetlər kef çəkirlər. Mənim zabitim, gecəsi və gündüzü yox. Kişilər, aylarla, günlər demir ama aylarla dağdan yenməyən, ailəsinin üzrünü görməyən zabitlərimiz var. Bu şərəfsiz gədələr gedib onlara ciblərinə pul qoymaq əvəzinə. Gedib onlardan pul tələb edirlər. Cənab Ali Başkomandan, cənab Prezident, vallahi billahi artıq vaxtıdır, son gedişirsiniz. Hərbi prokurorluq bir struktur kimi ləğv edilməlidir. Onu ehtiyac yoxdur, ayrıca hərbi prokurorluq olsun. Hərbi məhkəmə ləğv edilməlidir. Bu nə ehtiyac yoxdur. Baş prokurorluğun tərkibində əvvəllər olduğu kimi hərbi işlər aparsınlardır. Bəyəm çətin bir şeydir o demək. Niyə ayrıca struktur olmalıdır? Niyə? Niyə bu bir müstəqil yem mənbəyi olmalıdır? Bu deyil hamısını verin, Kamran Əliyevə özü orada bilir də neyin edəcəkdir. Əlavə məlumat verir adam. Deyir ki, dünən axşam bir müddətdən artıq hərbi qulluqçu avtoqazada rəhmətə gedib. Arı barası daraşan kimi Şəmkir hərbi prokurorluğu tökülüb hərbisiyə. Ölən qara bir tərəfdə başqa sahələri yoxlayırlar. Baxın ha, bax, bu əxlaq var Azərbaycanda. Buradan da salamlayıram mən hörmətli Ərəstun Oruçlunu. Ərəstun bəy yadıcaya nə dedi? Dedi, Makrondan başladılar. Nəyə vermişindən başladılar. Donanmanı məhv elədilər. Bu şeyi bacarır, kamır, şey, xanır bacar çaqqal. Niyə belədir? Çünki cəzasızlıq mühiti var. Xanlar görünür kiməsə çox güclü bir əl arxayındır. Ya prezidentə, ya Kamran Əliyevə, ya Baylar Əyibov, ya Mehriban Əliyevə və s. ya da dövlətimizi PKK terroru ilə təhdid edir. Mənim özüm gəldiyim nəticə budur. Əksərdir də. Belə yaramaz bir adamın uzun illər ərzində hüquq mühafizə sistemində qalması və Azərbaycan ordusunun başında durması bizim müdafiə nazimimiz Akidir. Bizim müdafiə ümumiyyətlə bütün sistemimizin başında duran Xanlar Vəliyev.